budur da Qarabağ əlinə olan hörmət. Baba budur. Bax bu. Qarabağ əlini itəliyir, yıxır, qolunu qıçını qırır, evin də bab elə uçurdur. Deyir mən heç kimi tanımıram, heç kimi saymıram, heç kimin də sərəncamı, fərmanı məndən ötəri qanun deyil. Qanun mənəm deyir. O deyir qanun mənəm. Qarabağ əlinə olmaz bir sot yarım torpağın içində ev tikmək. Olmaz. Olmaz. Töyxini. Ancaq töyxini oxşuyur bu. Qarabağ əlinə olmaz bu tikmək. Deyirlər ki, Qarabağ əlisən. Olmaz. Yermə, niyə güllatmışsan? Amma Azərbaycan Respublikasının prezidentinin fərmanı var. Qarabağ əliləri, şəhid ailələri, müharibə veteranlarına hörmət olunmalıdır. Kömək olunmalıdır. Qayğı göstərilməlidir. Bax, budur da göstərdilər qayğı. Ay cəmat, ay el, ay oba, ay dövlət məmurları, neft şirkətinin işçiləri ilə, Suraxanı rayon ərazi neft şirkətinin işçiləri ilə, icra hakimiyyətinin işçilərinin qoyduğu hörmət budur. Qarabağ əlinin tikdiyi töyxinin uçurdur. Deyir, sən balan burada yaşaya bilməz. Biri deyir ki, sən indiyə qədər harada yaşamsan, ged orada yaşa. Bu adam indiyə qədər kvartant qalıb. Bu adam indiyə qədər kvartant qalıb. İndi də burada hansı ki bir şəhid ailəsi torpağından sot yarıb pay torpaq verir. Deyir, olmaz. Mənə pul verir, tikməlisən. Biri deyir, 1000 verəsən, biri deyir, 2000 verəsən, biri deyir, 3000 verəsən. Başa düşmədim. Pul veriləndə qanunu olur. Pulsuz olanda qanunsuz olur. Pulsuz olanda qanunsuz olur. Əgər qanunsuzdursa, burada ev tikmək. Əgər qanunsuzdursa, burada ev tikmək. Ay cəmat. Baba, burada. Baba, uçurdulmuş ev. Qanunsuz tikilibdirsə, bu evin yanındakı ev niyə tikilir? Bax, onlar niyə tikilir? Bu evin arxası, qabağı, böyrü, başı, hamısı evdir. Başa düşmədim. Bu dövlət məmurları nəyə görə bu cəmaatı incidir? Ancaq Azərbaycan Respublikasının prezidentinə belə deyirlər ki, güya hörmət eləyirlər. Belə hörmət eləyirlər də, cənab prezident. Bax, belə hörmət eləyirlər. Baxın, görün ay cəmaat, nə tər hörmət eləyirlər Qarabağ əlinə, şəhid ailəsinə, müharibə veteranına, nə tər hörmət eləyirlər. Bax, siz də gözünüzdən görün. Bax, budur.